Özün təqdim edə gözəl balar. Mən Tağlı Məhriqə Bəşir qızı. 2009-cu il təvəllüdü, 12 yaşım var. Düzdür bu. Çox gözəl. Tağlı Məhriqə Bəşir qızı Toğuz rayonu. Düzdür bəfə, kəntam orta məktəbində təhsil alıram. Orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Uğurlarım bol olsun, nailiyyətlərim bol olsun, həmişə vətənimizin başını üzərə. Sağdaş təhsil komandası olaraq biz bir müddət əvvəl sizin məktəbinizə gəlmişdik. Məktəbində qabaqcıl şagirdlər, əlaçılar, şeir deyənlər, şeir yazanlar, rəsim çəkən kimi şagirdlərin adları getmişdik. Onların adlarını qəzetimizin xüsusi buraxılış olan jurnalımızda vermişdik və sizin adınızı da vermişdik. Təbrik edirəm. Çox sağ olun. Və bu günlərim gəlmişik ki, sizin təbrik eləməyə, inşallah sizin adınızda qəzetimizin xüsusi buraxılışı olan jurnalda verdiyimizə görə sizin adınızda bizim qəzetimiz tərəfindən fəxr fərman yazılıbdır. Uğurlarım bol olsun, nailiyyətlərim bol olsun. Bəli, bu fəxr fərman da göstərilir. Toz rayon Düz Cırdaxan kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Tağlı Məhrubə Bəşir qızı. Redaksiyamız tərəfindən fəxr fərmanı təltif olunursunuz. Arz edirik ki, gələcəkdə ən yüksək adlara layiq görüləsiniz, həmişə vətənimizin başını uzadasınız. Bundan da yüksək adlara layiq görüləsiniz. Təbrik edirəm, təşəkkür edirəm. Bəli, sənin yaxşı şagird kimi yetişməyində ən çox əziyyət olan müəllimlərindir. Müəllimlərin istəyərim adlarını deyəsən. Onların adlarını deyə bilərsən mi? İlk növbədə ibtidai sinif müəllimim Elnura müəllim. Onu çox istəyirəm və hər 11-i qutaranda, daha sonra isə institutu girəndə ömürlük onu çox istəyəcəm və ingilis müəllimim Tenaz müəllim. Onun da mənim üstümdə çox ömründə əziyyəti olubdur, ömür uzun olsun. Və riyaziyyat müəllimim Rahat müəllim. Ona da çox sağ olsun. Tarix müəllimim Jailə müəllim. Təşəkkür edirəm hər birinə. Azərbaycan dili müəllimim Şəbnəm müəllim. Hər bir müəllimlərimi çox istəyirəm. Bunların dəyəri mənim üçün çox yüksəkdir. Təşəkkür edirik, minnətdarıq. O gün olsun ki, alim məktəbə qəbul olub, bizə gələk gözəl çəkişlər aparaq. Yaxşı, gələcəkdə hansı sənəd peşəyə sahib olmaq istəyirsiniz? Yəni, fikrimdə var tərcüməçilik eləyim, ingilis tərcüməçilik və yaxud hüquqşünaslıq. İnşallah. O gün olsun ki, gələcəkdə gözəl tərcüməçi olasan, vətənimizin hər zaman başını uzadasan. Uğurlarım bol olsun, nailiyyətlərim bol olsun. Hər zaman nailiyyətlərindən inşallah bir sağlıq təhsil komandası sənin qapında. Təşəkkürlər. Nənə, bir daha sizi təbrik edirik. Biz bugünkü gündə sizin adaşınız olan Məhruqə babamız üçün gəlmişik. Arz edirik ki, inşallah öbür nəvələriniz üçün də gələk. Sağdaş təhsil komandası olaraq bizim keçmiş bizim işçimiz Fəal Bayramov. Allah torpağını yerini cənnət eləsin. Sizin varınız olmuşdur. Gəlib bizim gözəl balamızın adını götürmüşdür, indi götürməsin. Onun adını qəzetimizin xüsusi buraxılışı olan jurnalımıza vermişdir. Biz Sağdaş Təhsil komandası olaraq da bu günlərim sizin qonağınızıq. Gəlmişik bu günləri bizim Məhriqə balamız üçün çəkiliş aparmağa. Və bilirik ki, bütün nəvələrin uğur və nailiyyətlərini ən çox sevinən nənələr olur. Mən istəyirəm öz ürək sözlərini deyəsiniz. Arzum odur ki, həm birinci deyirəm, həmişə siz iz başında olun. Belə çəkilişlərə çox gedin. İkinci arzum odur ki, mənim nəvəm, mənim ürəyim istədiyi qədər. Necə mən qutarmışam universiteti, daha təhsili. Elə də mənim qızım qəbul olsun, qutarsın. O günü qurban kəsəcəm. İnşallah. Və biz Sağdaş Təhsil komandasına gələcəyik. Siz də gələn, siz də gələn sizlə barabar. Təşəkkür. Burada mən onu kaş o vaxta qalam. İnşallah. Təşəkkür edirik. Minnətdarıq bizim o gün olsun, alim etmə qəbul olsun. Siz də həmişə belə iş başında, belə gözəl işlərdə hərəkət edirsiniz. Minnətdarıq, uğurlarım olsun. Sağ olun. Sağ olun. Bir daha təbrik edirik sizdə. Əlbəttə ki, övladların yaxşı böyüməsi üçün ən çox əziyyət çəkən kimlərdir? Atadır, anadır, onlardır. Ona görə sizə də öz adımızdan dərin təşəkkürümüz bildirik, minnətdarlığımız bildirik. Mən istəyərəm ki, ürək sözünü deyəsiniz. Özü təqdim eləyəsiniz və bizim balaca balamıza ürək sözü deyəsiniz. Mən Məhrubanın atası Tayyip Bəşirin rədini olur. Mən balama arz edirəm ki, həmişə fəaliyyətləri uğurlu olsun və onun üstündə əziyyət çəkib ona təhsillərlə məşğul olan müəllimlərə öz təşəkkürümüzü bildiririk ilk növbədən. Və valideynin borcu nədir? Valideynin borcu uşağını, evladını əziyyətini çəkmək, evlad da kim valideynin əziyyətini hədər eləməmək üçün gərək oxuya, hərəkət eləyə. İnşallah. Dərslərinlə ciddi məşğul olan. Təşəkkür edirəm. Sizə də təşəkkürümüzü bildiririk. Allah təala sizin inşallah əziyyətinizi yerdə qoymasın, evladınız sizin başınızı düzələsin. Təkcə Məhrubə deyil, olursa övladlarınız sizin başınızı düzələsin. İnşallah. Həmişə sizin başınızı düzələsin. Təşəkkür edirəm. Bacı, sizi də təbrik edirik. Çox sağ olun. Əlbəttə ki, analar birinci növbədə övladların yaxşı təlim tərbiyə olması üçün əziyyət çəkən birinci şəxslər. Onların təhsil almasında da səbəbkar olan birinci şəxslərdən biridirlər.
Sədərin təşəkkürümüzü bildiririk. Çox sağ olun. Ana kimi sizə sağ olun deyirik. Biz Çağdaş Təhsil Komandası. Mən istəyirəm öz ürəksiz deyəsiniz. Mən Sadıq Olalamiyə, Şir Məhməd qızı, Məhruqanın anasıyam. Qızıma uzun ömür, can sağlığı arzulayıram. Müfəqiyyətlər arzulayıram. Allah o günə qoysun ki, İnusta girsin, İnusta girənə sonra inşallah gələrsiniz, çəkərsiniz. Xoş Təşəkkür edirik, sağ olun, minnətdar. Çox sağ olun. Bir daha təbrik edirik. Biz bu günlərin Toz rayonunun Qaraxanlı kəndindəyik. Hümbətova Zeynəb Nurəddin qızı, Hümbətov Valeh Nurəddin oğlu ilə bağlı gəlmişik. Bizim əməkdaşlarımız bir müddət əvvəl, təxminən 2-3 yıl bundan qabaq sizin məktəbinizdə olmuşdular. Məktəbdə qabaqcı şagirdlərin adlarını götürmüşdülər. Valeh balamızdan Zeynəb balamızın adını da qəzetimizin xüsusi buraxılışlarına jurnalda vermişdilər. Təbrik edirik. Biz de size teşekkür ederiz. Sağ olun. Minnettarım. Ve şimdi biz bu günlerim bilirik ki, demek Toz Rayon Qaraxanlı kent tam orta məktəbinin qabası ve mümkünün şagirdi Hümmetova Zeynep Nurəddin kızı ve Toz Rayon Qaraxanlı kent tam orta məktəbinin qabası ve mümkünün məzunu Hümmetov Valeh Nurəddin oğlu ile bağlı bu günlerimizi çekeceğiz. Ve o cümleden de biz bilirik ki, Hümmetov Valeh balamız Ali Məktəbə qəbul oldu. Təbrik edirik. Ali Məktəbə qəbul olmasına görə sənət qoşunlarına qəbul olmuşdur. Çox gözəl. Bizim bura gələndə 9-cu sinif şagirdi idi. Arzusu soyudu ki, Ali Məktəbə qəbul olmaq. Biz demişdik ki, inşallah olsun, biz gələk gözəl çəkiliş olmaq. Təbrik edirik. Və o cümlədən də Zeynəb balamız da orta məktəbdə oxuyur. Mən o fəxri fərmanları sizlərə vermək istəyirəm. Hər bir nənənin, atanın, babanın ən böyük arzusu, övladların, nəvələrinin ən uğurlarını görməkdir. Demək, Toz rayonu Qaraxanlı kənd tam orta məktəbinin qabası və nümunəvi məzunun Hümbətov Valeh Nurəddin oğlu. Bunu sizə təqdim edirəm mənə. Durmayın. Çox sağ olun. Çox sağ olun, təbrik edirəm. Uğurlar bol olsun. O cümlədən Toz rayonu Qaraxanlı kənd tam orta məktəbinin qabası və nümunəvi məzunu Hümbətova Zeynəb Nurəddin qızı. Bunu da sizə təqdim edirəm. Təbrik edirəm. Arzu edirəm ki, ən güclərə layiq görsəmişə balanızın gözəl günlər üçün gələr. Çox sağ olun. Mən istəyirəm mənə sizə özü təqdim edəsiniz. Adınız nədir? Zeynəb, Hümbətov Zeynəb Kazım qızı. Çox gözəl, Hümbətov Zeynəb Kazım. Mən nəvələrimlə fəxr edirəm. Nəvələrim hamısı oxusun, ali təhsil alsınlar. Mən də onların fəxrini görürüm, mən də onlara minnətdarlığımı bildirim. Təşəkkür edirəm. Neçə nəvələriniz var, ay nənə? 12 balalı ilkəli. Allah sağ olsun. Allah sağ olsun. Onlardan 3, 2, 4, 6 nəfər, 6-sı ali təhsillidir. Orta təhsillidir, o biri texnikum bitiriblər, ailələr var. Sakin, nə arzulayırsınız? Valeh balamıza, bizim Zeynəb balamıza nə arzulayırsınız? Arzulayıram ki, o da fəxri fərman alsın, böyüsün, böyük oğlan olsun, elimizə, oğlanımıza, devlətimizə layiqli qulluq eləsin. Təşəkkür edirəm. Gələcəyi yaxşı olsun. Təbrik edirik, buna da yüksəyətlərə layiq görürsün. Sağ olun. Atası, biz bilirik ki, evlatların yaxşı təhsil alması üçün bəli, müəllimlərin də əməyi böyükdür, müəllimlərə də dərin təşəkkür edirəm. Amma onların yaxşı vətəndaş kimi yetişməsi üçün, yaxşı təhsil alması üçün birinci növbədə valideynlərin əməyi böyükdür. Ona görə onların hər birinə öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Sizə, yəni atiyanıya, yəni hər birinə təşəkkürümüzü bildiririk. Atası onlara, sizin adınız nə idi? Nurəddin bəy. Nurəddin bəy, nə arzulayırsınız övladlarınıza? Mən də birinci növbədə. Bəli. Həmçinin onlara əməyi keçən, zəhməti keçən hər bir müəllim, nümayəndələrinə
öz minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm sizə də var olasınız, sağ olasınız, əziyyət çəkisiniz. Əməyinizi qiymətləndiririk. Həqiqətən hər bir şəxs bilir ki, sizin əməyiniz böyükdür. Zəhmətiniz heç vaxt xətər getməsin. Var olasınız. Təşəkkür edirəm. Sağ olun, var olun. Mən evladlarımdan həmişə fəxr eləmişəm, indi deyiləyəm. Amma ən böyük səbəbkarı varis nümunə mənim anam onlara dəstək olubdur. Ona görə də anamıza təşəkkür edirəm. Ona görə fəxrimi ona təqdim edirəm. Təbrik edirəm. O gün olsun ki, hər biri, obusu övladınız da ali məktəbə qəbul olsun və hər ikisi fərqlənməyə bitirsinlər. Dövlətimiz üçün yaxşı vətəndaş olsunlar. İnşallah. Uğurlar bol olsun. Gələcəklər parlaq olsun. Sağ olun, təşəkkür edirəm. Bir hükümətimizin dediklərini işitsin. Yaxşı olsunlar. İnşallah. Təbrik edirəm. Mənim uğurlarım. Sağ olun. Çağdaş təhsil komandası olaraq bir müddət əvvəl sənin adını qəzetimizdən tutub buraxmış olan jurnalda vermişdik. Nailiyyətlərin bol olsun. İnşallah daha da böyük uğurlar əldə edəsən. Sənin gələcəkdə arzun nədir? Kim olmaq istəyirsən gələcəkdə? Gələcəkdə polis olmaq. Polis olmaq istəyirsən. Maşallah. İnşallah arzu edir ki, gələcəkdə polis olasan, inşallah vətənimizdə qanunların keşiyində olasan inşallah. Qoçaq bala, məktəbdə ən çox sevdiyin müəllim hansı müəllimdir? Zümrüt müəllim və mətanət müəllim. Zümrüt müəllim, mətanət müəllim, biz burada çəkilişimiz vasitəsindən təşəkkür edirik, təbrik edirik. O gün sən, siz də onların başına hər zaman uzu edəsiniz. Amma sizin yaxşı vətəndaş kimi yetişməyəndə ən çox əziyyət çəkən sənin nənəndir, atadır, anadır, babadır. Onlara da öz adımızdan dərin təşəkkürünü bildirir, sağ ol deyirik. Bizim qoçaq nənəmiz var bir tənə. O nənənin adı nədir? Rəmdə. Rəmdə nənə ticarətlə, şəxsi bizneslə məşğuldur. Amma şəxsi biznesin əsası demək olar ki, yönəldir sizin təhsiliniz üçün, düzdürmü? Çox gözəl. Bəs babanın adı nədir? Cəmil. Cəmil baba. Cəmil baba yaşayırmı? Xeyr, rəhmət eylesin. Allah rəhmət eləsin. Bəs ananın adı nədir? Atanın adı nədir? Anamın adı Günel Əhməd o. Atamın adı Surxay. Günel xanım nə işlə məşğuldur? Bağça müdürəsi. Ananız bağça müdürəsidir. Çox gözəl. Atanız? Moskvada. Ticarətlə məşğuldur. Çox gözəl. İnşallah. O gün olsun ki, anana, atana layiqli övlad olasan, vətənimizin hər zaman başını düzələsən. Çağdaş təhsil komandası adından sizin adınıza Toz rayon Cəlil kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Tağzadə Ziya Surxayoğlu redaksiyamız tərəfindən fəxrlə təltif olunur. Təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Hər zaman vətənimizin başını düzələsən. Bundan da yüksək adlara layiq görüləsən. O gün olsun ki, inşallah vətənimiz üçün dəyərli vətəndaş olasın. Hansı sənətin peşən sahib olmağına baxmayaraq, vətənimizin dəyərli vətəndaşı olmağını arzu edirik. Minnətdaram, təbrik edirik. Özün təqdim elə gözəl bala. Mən Quliyeva Ləman Nizaməddin qızı. Çox gözəl. Quliyeva Ləman Nizaməddin qızı, Toz rayonu Cəlil kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha təbrik edirik sizi. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Həmişə vətənimizin başını uz edəsən. Çağdaş təhsil komandası olaraq təxminən 2-3 il bundan qabaq, yəni siz 6-da, 7-də oxuyanda biz sizin ünvanınıza gəlmişdik. Sizin adınızı bizim qəzetimizin xüsusi buraxılış olan jurnalımızda vermişdik. Təbrik edirəm gözəl bala. Arzu edirəm ki, həmişə vətənimizin başını uz edəsən. Bundan da yüksək adlara layiq görüləsən. Gözəl bala, biz səni indi təbrik eləmək istəyirik. Yəni sənin adını qəzetimizin xüsusi buraxılışı olan jurnalda vermişik və indi də sənin adına fəxr fərman vermək istəyirik. Toz rayon Cəlil kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Təbrik edirik. Arzu edirik ki, ən yüksək adlara layiq görüləsən, vətənimizin hər zaman başını uz edəsən. Bundan da yüksək adlara layiq görüləsən. Gözəl bala, bildiyin ki, bizim 44 günlük müharibəmiz oldu. 44 günlük müharibədə bizim minlərlə şəhidlərimiz oldu. Və o cümlədən bu şəhidlərimizin igidliyi nəticəsində, qazilərimizin igidliyi nəticəsində, başda cənab prezidentimizin siyasəti nəticəsində torpaqlarımız azad olundu. Torpaqlarımız azad olunan vaxtı hansı hissləri keçirdiniz? Qürur hissləri keçirdim ki, bizim vətənimizdə, yəni artıq 30 ilə yaxın idi ki, əsarət altında olan torpaqlarımız geri qaytarıldı. Ali Baş Komandanın şücaəti nəticəsində, ordumuzun cəsurluğu nəticəsində işğal altında olan torpaqlarımız geri qaytarıldı. Çox gözəl, çox gözəl, çox şad olduq və siz də qəhrəman rayonlarsınız, bilirik. Toz rayonu Azərbaycanın qəhrəman rayonlarından biridir və ermənilərə sinə gələn rayonlardan biridir. Ona görə də sizin hər birinizə, böyüklərinizə, valideynlərinizə sizə də dərin təşəkkürümü bildirdik ki, yəni hər birimiz sinə gəldik. Əsl arxa cəbhədə
birbaşa əskərlərimizə, birbaşa bizim döyüşənlərimizə, hamısına dayı oldu. Sənin valideynlərinə də, sənə də dərin təşəkkürümüzü bildirir, minnətdarımızı bildirir. O gün olsun ki, ali məktəbə qəbul olasın. Yaxşı, gələcəkdə inşallah böyüyəndə hansı sənət peşəyə sahib olmaq istəyirsən? Müəllimlik peşəsini əsasən daha çox qiymətləndirirəm və inşallah müəllim olmaq istəyirəm. İnşallah. Nə müəllim olmaq istəyirsən? Dil ədəbiyyat müəllimi. Azərbaycan dilindən. Çox gözəl. İnşallah arzu edirik ki, gələcəkdə ən yüksək bal toplayasan və Azərbaycan dil müəllimi olasan və vətənimizin başını hər zaman uzadasan. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, həmişə vətənimizin başını uzadasan. Bir daha təbrik edirik. Həmişə qapınıza gözəl günlər simgələyir. Çox sağ olun. Bu günləri bura gəlməyimizin səbəbkarı bizim gözəl balamızdır, Ləman balamızdır. İnşallah o gün olsun ki, ali məktəbə qəbul olsun. Biz də gələk gözəl çəkilişlər aparaq inşallah. Və bizim nənəmiz bilirik ki, nənəsi, babası Ləman balamızın, o cümlədən bütün nəvələrin yaxşı təhsil almaq üçün əllərindən gələni əsirgəmirsiniz. Sizə dərin təşəkkürümü bildirirəm. Nənə, mən istəyərim, biz sizdən başlayaq. Biz kesin həvələ gələndə siz bizə çox gözəl qarşıladınız. Dərin təşəkkürümü bildirirəm. Adını bizim gözəl balamızın çağdaş təhsil olmalına verdik. Nə arzuluyorsunuz bizim gözəl balamızın? Özü deyin, adınız nədir? Quliyeva Nəzifə. Nəzifə nənəmiz. Nəzifə nənə, neçə yaşınız var? 64 yaşım. 64 yaşınız var. Neçə nəvəniz var? 9. 9 nəvəniz, Allah saxlasın. Ali məktəbi qəbul olan nəvəniz var mı? Oxuyur. Oğlumun oğlu 3-cü kursda oxuyur. Hansı universitetdə oxuyur, adı nədir? Bakı Dövlətin Kompüter Mühəndisliyini oxuyur. Çox gözəl. İnşallah arzu edir ki, bu nəvəniz də Ləman balamız da qəbul olar. Bu nəvənizin adını çəkərsin inşallah. İnşallah. Nəvələrinizə nə arzuluyorsunuz ümumiyyətlə? Birinciyi xoş gəlibsiniz. Sağ sağ olun. Öyümüz, eşimiz, hər şeyimiz sizə qurbandır. Mən çox sevinirəm ki, mənim Ləman balam bizi söndürür, ürəyimizi açır. Allah həmişə gülər üzdə olsun. Məktəbdə də yaxşı tərbiyə alıbdır mənim balam. Arzum odur ki, bircə Ləman gözəl məktəbə, dediyi məktəbə qəbul olsun. İnşallah. Təbrik edirik. Bundan da yüksəklər alaq, görürsün. O gün olsun ki, ali məktəbə qəbul olsun. Bizə gərək gözəl çəkişlər var. Təbrik edirik, sağ olun. Onda... Baba, siz də təbrik edirik. Çox sağ olun. Adınız nədir baba? Heybət. Heybət baba. Nəvənizə, Ləman balamıza və bütün nəvələrinizə nə arzuluyorsunuz? Nə arzuluyum bu Ləmana? Allahın verdiyi nimətləri öz istədiyi arzularına çatmağı İnşallah. Allah arzunuza çatırsın ay baba. Allah da heç bir evi böyüksüz eləməsin. Haqsaqqalsız, ağrısəsiz eləməsin. Sizə dərin təşəkkürümüz bildiririk, minnətdarımız bildiririk. Çox sağ olun, Allah canını sağ eləsin. Babası həyəcanlıdır, ona görə danışmır. Təşəkkür edirik, çox sağ olun. O gün olsun, ali məktəbə qəbul olsun, bizə gərək gözəl çəkin. İnşallah. Sağ olun. Gözəl bala? Mən Bəliyev Ailin 6-cı sinif şagirdi. Atamın adı... Çox gözəl. Bəliyev Ailin Elçin qızı, demək Toğuz rayonu Qaraxanlı kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, həmişə vətənimizin başını uca elə. Çağdaş təhsil komandası olaraq keçən dəfə sizin adınızı qəzetimizə xüsusi buraxışı olan jurnala vermişdik, təbrik edirik. İndi də gəlmişik sizin adınızı qəzetimiz tərəfindən fəxr fərmanı təqdim eləməyə. Arzu edir ki, bundan da yüksək adlara layiq görüləsiniz. Demək, Toğuz rayon Qaraxanlı kənd tam orta məktəbinin qabaqcıl nümunəvi şagirdi Vəliyeva Ailə Elçin qızı bizim redaksiyamız tərəfindən fəxr fərmanı təltif olunur. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, həmişə vətənimizin başını uca edəsən. Bundan da yüksək adlara layiq görüləsin. Gələcəkdə hansı sənətə peşən sahib olmaq istəyən dedin? Həkim. Həkim olmaq istəyən. Nəyə görə həkim olmaq istəyirsən? İnsanları müalicə eləmək istəyir. Anam da həkim tibb bacısı olduğu üçün sən də həkim olmaq istəyən inşallah arzu edir ki, öz arzuna çatarsan, ən yüksək bal toplayasan, tibb universitetinə qəbul olasan. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, vətənimizin başına hər zaman uca edəsən. Sağ ol. Qoca Pola, bir daha səni təbrik edirik. Sənin adın nədir? Aysu. Əhmədova Aysu, Toğuz rayonu Qaraxanlı kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Demək biz bir müddət əvvəl Çağdaş Təhsil Komandası tərəfindən sənin adına gəlmişdik. Sənin adını qəzetimizin bizim xüsusi buraxılışı olan jurnalımızda işıqlandırmışdıq belə.
Bəli, burada bizim Əhmədov Aysu balamızla bağlı böyük gözəl məqalə var və sənin haqqında gözəl məqalə işlandırmışdıq. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Və biz bu günlərim gəlmişik ki, sənin haqqında gözəl çəkiliş şeylər bu çəkilişimizi Çağdaş Təhsil həm YouTube kanalında, həm təhsilyenikliklər.az saytında işlandıraq. Qoy bütün Azərbaycan Respublikası görsün ki, bizim belə bir qoçaq tələbəmiz var, gələcəkdə tələbəmiz var, qoçaq şagirdimiz var. İnşallah nailiyyətlərin bol olsun. Hal-hazırda neçə sinifdə oxuyursan? 11-ci sinifdə. Ən çox sevdiyin müəllim hansı müəllimdir? Müəllimləri seçə bilmirəm. Hər birini sevirsiniz. Çağdaş Təhsil komandası adından bir müddət əvvəl sizdə olmuşduq və sizin adınıza qeyd etmiş tərəfinə fəxrəman gətirilib. Göndərilib, bir daha təbrik edirəm. Əhmədova Aysu, Anar qızı bizim redaksiyamız tərəfindən fəxrəman təltif olunub. Təbrik edirəm. Təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Həmişə vətənimizin başını uz eləyəsən. Bundan da yüksək adlara layiq görüləsən. Gələcəkdə inşallah böyüyəndə hansı sənətin peşəsinə sahib olmaq istəyirsən? Kimya mühəndisi olmaq istəyirəm. İnşallah, Allah arzuna çatdırsın. Biz Çağdaş Təhsil komandası olaraq hər zaman sənin uğur və nailiyyətlərini işlandırmağa hazırıq. Təşəkkür edirəm, təbrik edirəm. Bir daha təbrik edirik, Əlinə. Çox sağ olun. Bu günlərim sizin qonağınızdır. Bu günlərimizin gözəl Aysu balam üçün gəlmişik. İnşallah uğurlar bol olsun, nailiyyətləri bol olsun. Kəndiniz, rayonunuz qonaqpərvər kənddir, qonaqpərvər rayonudur. Və biz Aysu balamız bu illəri 11-də oxumuş. Biz onu təxminən 7-də, 8-də oxuyanda gəlmişdik. Onun adını qəzetimizin xüsusi buraxılış olan jurnalına vermişdik. Allah Teala heç bir yerdə böyüş eləməsin, alqı səs eləməsin, asaqası eləməsin, sizin ömrünüzü uzun eləsin. Nəvələrin ən yaxşı təhsil almasını əziyyət çəkənlərdən biri də nənələr olur, nəvələr üçün. Ona görə sizə dərin təşəkkürümü bildirim, minnətdarım bildirim. İstəyirəm ki, öz və sözü deyəsiniz, zəhmət olmasa. Adınız nədir sizin? Adım Tərlan. Tərlan xanım, nə arzulursunuz? Mən qızıma gələcəkdə belə oxusun, diplom əlində istədiyi arzuyə çatsın. Mən onu müəllim kimi görmək istəyirdim, o kimya mühəndisi olmaq istəyir. Fikrindən də daşındırmıram, harya ürək istəyir oraya, qəbul olsun. Mən onu elə arzum odur ki, qəbul olsun. Olur, inşallah Ali Məktəbə qəbul olsun, o gün olsun ki, sizin başınızı düzələsin, biz də gələk Çağdaş Təhsil komandası olaraq. Mən elə oxumağın tərəfdarı nənəyəm, başqa nənələr kimi. Lij bu uşaq olsun, bəsəlik olsun, diplom olsun, uşağın gelsin bir sənət yazılsın. Uğurlar bol olsun, sağ olsun. Canınız sağ olsun, sizin sağ olun, da, hoş gördük. Biz də bilirik ki, atasına, bacısısınız, bizə mama deyirlər. Nənəksiz tərbi yoxdur, mən istəyirəm, bir əşirə deyəsiniz. Çox sağ Aysuna tövsiyəm odur ki, nəsilimizin adını həmişə uca tutsun. Necə əmsi röyşən ucalara adımızı qaldırdısa, başımızı uca elədisə, eləcə də Aysuna tövsiyəm odur. Bir nənə kimi, bir bibi kimi nəslimizin adını həmişə uca tutsun. Salam gözəl bala. Bir Çağdaş Təhsil komandası olaraq gəlmişik sizin ünvanınıza Toz rayonu bu günlərim. Biz Qaraxanlı kəndindəyik. Demək, özün təqdim elə zəhmət olmasa. İsmailova Salatın Zəfər qızı. Çox gözəl. İsmailova Salatın Zəfər qızı. Demək, Toz rayonu Qaraxanlı kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Təbrik edirik səni. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Həmişə vətənimizin başını uz edəsən. Biz sənin adını qəzetimizin xüsusi buraxılışı olan jurnalımızda vermişdik bir müddət əvvəl. Onda neçə sinifdə oxuyurdun sən? 8-ci sinifdə oxuyurdun, çox gözəl. Sənin adını qəzetimizin xüsusi buraxılışı olan belə jurnalımızda vermişdik, təbrik eləmişdik və bunu bütün Azərbaycan vermişdi ki, bizim belə bir qoçaq şagirdimiz var, qoçaq tələbəmiz var. Təbrik edirəm səni, uğurların bol olsun. Bugünkü gündə burada olmağımızın səbəbi ondan ibarətdir ki, gəlmişik sənin haqqında geniş şəkildə çəkiliş edirik. Çəkilişimizi Çağdaş Təhsil həm YouTube kanalında, həm təhsilyenikliklər.az saytində işlandıracaq. Amma birinci və sizlərlə tanış olmaq istəyir. Geniş şəkildə tanımaq istəyir. Biz sizi tanıyırıq, amma istəyir ki, bizim hörmətli tamaşaçılarımız baxanda qoy görsünlər ki, bizim belə bir qoçaq şagirdimiz var. İsmailova Salatın balamız. Hal-hazırda neçə sinifdə oxursan? 9-cu sinifdə. 9-cu sinifdə.
İnşallah gələcəkdə hansı sənətin peşənə sahib olmaq istəyirsən? Kimya mühəndisliyi. İnşallah. Arzu edirik ki, gələcəkdə öz arzuna çatasan, kimya mühəndisi olasan və Azərbaycanımız üçün xeyirli bir işlər görəsən. Və Azərbaycanımızın inşallah dəyərli vətəndaşlarından biri olasan. Və bugünkü gündə biz, mən adım Vüsal Kəlbəzəri, Çağdaş Təhsilinin rəhbərlərindən biri, o cümlədən Nazilə bizim baba, nənə, biz daha sizi təbrik edirik. Günlərimiz sağ olun, salat qovunuzla bağlı gəlmişik. Gələn əhvəriniz ağırmasın. Sağ olun. Var olsun, əziz olun. Nənə, sizdən başlayaq birincə. Sizin adınızdan nənə? İsmailova Gülarə. Gülarə xanım. Deyəsən siz mi lan nənə? 65 yaş, çox gözəl. Bax nənə, görürsən, 65 yıl ərzində sənin Instagrama, YouTube-a verən olmuşdu. Xeyr. Amma biz bugünkü gün də Salatın balamızla bağlı siz çəkiliş edirik. Bütün YouTube kanalında, Çağdaş Təhsili YouTube kanalında, Instagramda inşallah paylaşacaq. Təbrik edirik. Neçə nəvəniz var aynən? 6 nəvəniz var, Allah saxlasın. Neçə övladınız var? 3 övladınız, çox gözəl. Nəvələrinizə nə arzulayırsınız? Nəvələrimə bol-bol uğurlar arzulayıram. Nəvələrimin ikisi institutda oxuyur. Rusiyyətdəkilər də institutda oxuyurlar. İndi balaca nəvələrim bulardı. Onların sağ əli bunların başına olsun, bunlar da axıllı olsun, oxusunlar. İnşallah. Onlar kimi uğurları bol olsun. İnşallah. Sizin də canınız sağ olsun, gəlin ayaqlarınız ağrımasın. Təşəkkürlər. Allah kömək edir. Baba, bir daha sizi də təbrik edirəm. Allah təala heç bir göğüs diləməsin, aqsaqqası diləməsin, alın səsi diləməsin. Allah təala həmiyyə nəvə qismət eləsin. Nə arzuluyorsunuz bizim gözəl balamıza? Gözəl balamıza yaxşı oxumaq, ümumi vətənin, kəndin, elin, obanın, məktəbin başını diləmək. Çox gözəl. Neçə yaşındalar baba? 70 yaşım var. Maşallah. Adınız nədir? İsmaildir. İsmail baba, çox gözəl. İsmail baba, bir daha sizi də təbrik edirik. Nəvələrinizə görə. Həmişə nəvələrinizin uğurları üçün siz narahat eləyək. Sağ olun. Həmişə onların nailiyyətləri çox olsun. Gələn əhvəriniz alın. Ondan da yüksəldər olaraq. Amma mən istəyirəm bu çəkilişimiz vasitəsilə. Bu babanın bir tərəfində baba, bir tərəfində nənə, bizim Salatın balamız bizə söz versin. Gələcəkdə necə şagird olacaq, necə tələbə olacaq, necə övlad olacaq. Doğrudur. İnşallah. Nə söz verirsiniz Salatın bala? Gələcəyimə görə ağıllı, savadlı bir peşəkar mühəndis olmaq. İnşallah. Və valideynlərin əziyyətini yerə vurmayan övlad olmalısınız. Çox gözəl.